O xücüyə qıbtd edirəm. Çünki qarşısında səmimi, mükəmməl ana dilində həm də ana vətən dilində bir kitab var. Azərbaycanla bağlı kitab Türkiyədə nəşr edilib. Bu mənada onun haqqında iki dövlət bir kitabda demək olar. Məllifi tanıyırsınız. Qafqazinfo portalının rəhbəri, məşhur jurnalist, tanınmış qələm adamı Elbrus Ərud. Dedik ki, kitab Azərbaycandan. Nəşr Türkiyədəndir. Deməli bir turan nümunəsidir. Amma kitab bəşəridir, qlobaldır. Qurani Kərimlə yanaşı, Tövratı da müqəddəs sayan bir müəllifə məxsusdur. Ona görə də kitabın adı belədir. Adını Albert qoy. Bu kitab Yahudi balası, eyni zamanda həm də Azərbaycan övladıdır. 1-ci Qarabağ müharibəsinin şəhidi, milli qəhrəman Albert Ağarunovun ruhunun planetarlığını əks etdirir. Bir qadının Hər hansı millət və dinə məxsusluqdan daha geniş məsuliyyətə malik böyük hərflərlə ananın arzusunu niyyətini əks etdirir. Bu o anadır ki, Musa kimi elə müqəddəs İsa-nı da dünyaya gətirmişdi. Elbrus Ərudun təbirincə desək, üç ananın bir oğlu kimi. Müəllif kitab boyu bəşərləşir, bütün canlıların bioloji həmkarı olur. Elbrusun Ukrayna təəssüratları Raketlə dağıdılan xatirələrində bölüşdüyü təsüratlar, biri ətrafında danışdıqları Turgenevin Mumusundan az təsirli deyil. Azərbaycan Respublikasının əməkdar jurnalisti Mirşahin bu kitabda yer alan müharibə o şirlərini Andrey Platonovun məşhur müharibə heykəlləri əsəri ilə müqayis etmişdi. Bizcə yanılmamışdı. Doğrudan da Elbrus Ərud səmimilikdə Andrey Platonova qətiyan uduzmur. Bu kitabı başqalarından fərqləndirən bir xüsusiyyət də var. Onun müəllifi təkçi ərət deyil. Hər oxucu onu öz əsəri kimi oxuyacaq. Çünki müəllif belə istəyib. Əld edin. Müəllif deyir ki, adına Albert qoy. Amma siz öz seçiminizdə azadsınız. Atanızın, oğlunuzun, qızınızın, hətta nəvənizin bir sözlə ən çox sevdiyinizin adını qoya bilərsiniz. Adıyla oxunsun və böyüsün.